Да, приветствую, друзья. Rusiyada elan edilən səfərbərlikdən sonra ölkədən getmək istəyənlərin sayı kəskin artıb. Çağırış yaşında olan şəxslər quru və hava yolu ilə ölkədən çıxmağa tələsir. Bu səbəbdən Rusiyanın quru sərhədlərində uzun tıxaclar yaranıb. Sosial şəbəkələrdə yayılan kadrlardan göründüyü kimi, Gürcüstanla sərhəddə bir neçə kilometr uzunluğunda tıxac yaranıb. Yüzlərlə maşın yolda qalıb. Да, приветствую, друзья. Ну что? Как видите, пробка у нас развилась от Верхнего Ларса до самого Нижнего Ларса. Это порядка около 5-6 километров. Имею в виду вниз, в сторону Джайрасского ущелья. 5-6 километров пробки. Словом, люди стоят здесь почти, можно сказать,